Bu gün Bakı Şəhər Halqası Əməliyyat Şirkəti ilə Formula 1 Şirkətlər Qrupu arasında Azərbaycan Qran Prisinin keçirilmə müddətinin uzadılmasına dair yeni müqavilə imzalanıb. Gələn il başa çatmalı olan müqavilənin müddəti 2023-cü ilədək artırılıb. Müqaviləni Gənclər və İdman Naziri Azad Rəhimov və Formula 1 Şirkətlər Qrupunun baş icraçı direktoru Chase Carey imzalayıb. Və imzalama mərasimindən sonra mətbuat konfransı keçirilib. Gənclər və İdman Naziri Azad Rəhimov, eləcə də Formula 1 Şirkətlər Qrupunun baş icraçı direktor Chase Carey media nümayəndələrinin suallarını cavablandırıblar. Azad Rəhimov Formula 1 yarışlarında Azərbaycan təmsilçisinin iştirak perspektivindən də danışıb. Azərbaycanda hal-hazırda elə praktiki bərabər Formula 1 ilə birinci də olmasa, amma bütün standartlara uyğun karting açılıbdır. Avtosport Federasiyası tərəfindən mühəndislər görülür, uşaqlar cəlb olunur və sözsüz ki, bizim idmançımız deyək, bizim pilotumuz həm də Azərbaycanda da yetişə bilər, həm də digər ölkələrdə də biz eşitmiş ki, Azərbaycanlı uşaqlar digər ölkələrdə də məşq eləyirlər. Bu idman növlərinin ola bilsin ki, onların arasında kimsə həmin bu ulduzların sırasında çıxış edə bilər. Amma bu gələcəkdə olan bir məsələ. Hal-hazırda bizdə o səviyyədə olan bir pilotumuz yoxdur. Azərbaycan Qran Prisinin keçirilməsi ilə bağlı müqavilənin 3 il müddətinə artırılması daha məqsədə uyğundur. Çünki tək idmanda deyil, digər sahələrdə də dinamik inkişaf yaşanır. Müqavilənin artırılması qarşılıqlı fayda kontekstində düzgün qərardır. Gələcəkdə yeni müqavilə də bağlaya bilərik. Biz tərəfdaşlarımızla uzun müddətli əməkdaşlıqda maraqlıyıq. Bakı Formula 1 üçün möhtəşəm məkandır. Şəhər trekində keçirilən yürüş dramatikliyi və həyəcanı ilə fərqlənir.